Gazi verdi ayağını, vətən ayaqda qalsın. İtirdi gözlərini, həsrət uzaqda qalsın. Siz ki canlı şəhidsiz, hər acıya şahidsiz, qəhrəmansız, igidsiz. Haqq ilə haqda qalsın. Ana, sevinçdən ağla. Döndülər şeirə, nağla, qismət olmur hər oğla, qanı bayraqda qalsın. Yoxsa da qol qanadın, vətənlə çəkilir adın. Qazi, şəhid övladın, qoyma qıraqda qalsın. Bitsin həsrət, intizar, demə qara xəbər var. Elə bütün ayrılıqlar, qoy Qarabağda qalsın.